Azərbaycanda koronavirus əleyhinə istifadə olunması üçün Cənubi Koreyadan 84 min doza COVAX platforması çərçivəsində AstraZeneca vaksini gətirilib. Vaksini gətirən şəxsləri təbib, icbari tibbi sığorta üzrə Dövlət Agentliyi, BMT, Üst və Səhiyyə Nazirliyinin nümayəndələri qarşılayıb. Bugün biz AstraZeneca vaksinindən qarşılayırıq. 84 min vaksin gətirilib, cəmisi 432 min vaksin olacaq Azərbaycanda. Əhalimiz nə qədər tez peyvənd olunsa, bir o qədər tez biz bu bəladan, koronavirus, COVID bəlasından azad olacağıq. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Yan Kauskas bildirdi ki, Azərbaycan hökuməti vaksinasiyanı erkən başlamaqla çox uğurlu iş görüb. Səslərini Evrosoyuza. Vaksinlərlə bağlı töhfə verənlərin hamısına, Ümumdünya Səhiyyə Təşkilatına, UNICEF-ə və COVAX mexanizminə dəstək verən digər ölkələrə təşəkkürümüzü bildiririk. Mən yalnız hər kəsi ən uyğun zamanda vaksinasiya üçün müraciət etməyə çağıra bilərəm. Çünki bu, COVID-19-la mübarizənin ən yaxşı yoludur. The first consignment that the government has procured through the COVAX facility from the AstraZeneca. Ölkəyə 80 mindən artıq doza daxil olub. 432 min dozanın gətirilməsi də planlaşdırılır. UNICEF olaraq biz peyvəndlərin gətirilməsinə dəstək göstərmişik və Azərbaycan hökumətinin səylərini alqışlayırıq. Peyvəndə tələbatın yüksək olması Azərbaycanın bu prosesdə aktivliyinə mane olmadı. İnsanların da vaksinasiyada iştirak etməsi mütləqdir. Qeyd edək ki, ümumilikdə mayın sonuna qədər Azərbaycana 432 min doza vaksinin idxalı nəzərdə tutulub. Peyvəndi İngiltərə, İsveç birgə şirkəti istehsal edib. Eləcə də 8 həftə ərzində Azərbaycana 218.790 doza Pfizer-BioNTech vaksini gətiriləcək. Xatırladaq ki, yanvarın 18-dən Azərbaycanda Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac peyvəndi ilə COVID-19-a qarşı vaksinasiya prosesinə başlanılıb. Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı məlumata əsasən 1 milyona yaxın insan peyvəndləmə prosesində iştirak edib. Peyvəndləmə könüllü və dövlət hesabına aparılır.